Danışdığım hal-hazırdakı uşaq fəsadlaşmış mamalıq anamnezindən doğulmuş körpəmizdir. Ailənin çox gözlədiyi bir uşaq idi. Çünki bundan öncəki hamiləlikdə uşaq doğulmuş və vəfat etmişdi. Hal-hazırda Nihat 4 aylıq uşaqdır, sağlamdır. Amma doğularkən çox ağır tənəffüs pozğunluğu keçirtmişdir. Yəni, masa şöbəmizdə izlənilmişdi. Bir həftəyə yaxın tənəffüs pozğunluğu ilə reanimasiya şöbəmizdə müalicə almışdı. Həm tənəffüs dəstəyi, həm ümumi müalicə. Gecə-gündüz işləyən komandanın hesabına, həm tibb bacıları, həkimlərin hesabına uşaq hal-hazırda sağlam şəkildə evdədir. Normal sağlam həyatına davam edir.